Şuşa. Sen azatsan. Aziz Şuşa. Biz kaydımışız. Aziz Şuşa, biz seni dirçeldeceğiz. Şuşa bizimdir. Karabağ bizimdir. Karabağ Azerbaycan'dır. O günkü al güneş şefek saçırdı. Duman çen dağılıp könül açırdı. Dağları yarırdı Türk hələfləri. Yenə yurt salırdı Oğuz bəyləri. Yüz ölçüb bir biçən Qarabağ xanı çox yüksək zirvədə tikdirir onu. Seyr eləmək üçün mavi səmanı münasib bilmişdi yalnız buranı. Qala alınmazdı. Möhtəşəm, uca, burada xoşbəxt olar hər cavan, qoca. Çarmaşıb dağlara çiçəklər, güllər, zirvələri bəzər xarı bülbüllər. Divarlar bərq vurub, alışır, yanır, quşlar qanat çalıb, göydə dayanır. Şüşə tək əks edir günəş şüasın. Xan da çox sevərdi uca qalasın. Kafirlər qalaya həsrətlə baxır, qamaşan gözləri yandırıb yaxır, parıltı çoxların salır qorxuya, kənardan şüşə də deyirlər bura. Xansa Pənahabad qoymuş adını, yaradanlar bilər yurdun dadını. İllər çox sürətlə keçib ötüşür. Qalanın sədası dillərə düşür. Zaman dayanmadan beləcə keçir, hər kəs öz ömrünü yaşayıb köçür. Xan da bir oğluydu İgid Oğuzun. O da yaşamadı o qədər uzun. Binalar ucaltdı, qalalar qurdu. Mənalı ömrünü tez başa vurdu. Dünyadan köçmək üçün ona yaradan verdi 1760-da fərman. Çox iyidlər qalxdı onun taxtına, nəsildə güvəndi hər kəs baxdına. Mehdiqulu xan da nəslin xələfi, onun da var idi xandan sələfi. Süfrə saldırardı, məclis qurardı, hər ürəkdə, qəlbdə öz yeri vardı. Bir övlad dərdi idi bu xanın dərdi. Müdrik gənc görəndə oğlum deyərdi. Başın sığalayıb gülümsəyərdi. 1832-ci ilin avqust ayında gözəl Qarabağın sərin yayında işıqlı dünyaya bir mələk gəldi. Mehdiqulu xan da andı anasın, Xurşud adlandırdı körpə balasın. İllər çox sürətlə ötüb keçdikcə, xan qızı böyüyüb püxtələşdikcə, o elbidə gördü həyatın dadın, hörmətin qazandı qohumun yadın. Mənim ata-babam Əfbərxan Naxçıvanski, Xurşud banın atabanın qızı Xanbikənin doğmaca oğludur. Beləliklə mənim atam onun nəvəsi, mən isə onun kötükcəsi oluram. Natavan haqqında xatirələr yalnız babamdan eşitdiklərimdir və atamdan eşitdiklərimdir. Natavan şairəlikdən əlavə xeyirxah işləri ilə məşhur olan bir insan olubdur. Çox ali cənab, çox nəcib, ağ sifətli, ala gözlü bir, gözəl bir qadın olubdur. Və o insanlara hər cəhətdən kömək etməyə çalışan, onların dərdinə qalan və onların problemini həll etməyə çalışan bir insan olubdur.
Xurşudbanın ataban dərmanlar özü hazırlayırdı. Xəstələri müalicə edirdi, insanları müalicə edirdi. Çox mütaliəli bir insan idi. Ona görə də o məclisi yaratmışdı. Yaşadığı mahalda olan problemli insanlar hamısı onun qəbuluna gəlirdi. Babam deyirdi ki, elə bil cümə günləri Xurşudbanın atabanın qəbul günləri idi. Baxmayaraq elə deyildi. Açıq qapı kimi, ailəsində problem olan, o vaxtlarım Qarabağda qızları qaçırdırdılar, o problemlər olan, pristavla həll etməli vacib olan məsələləri Xurşudbanın ataban çox tez həll edə bilirdi. Su çəkiləndə deyir, sevinirdi, hansısa bir hamam tikdirəndə sevinirdi, hansısa insanların xeyir işini təşkil edəndə sevinirdi. Sonsuz meyli vardı şeirə, sənətə. Göz yuma bilməzdi saf həqiqətə. Çox müdrik böyüdü, gözü açıq, diri. Həyat bir kimsiyə vermir sirri. Natəvandı elin ilk şair qızı. Ona nələr verdi öz bəxt ulduzu. Səni kimdir sevən bica, qərənfil? Sənə mən aşıqı şeyda, qərənfil. Səni gülşən əra aşıfda gördüm. Yəqin bildim tutub sevda, qərənfil. Belə pəjmürdə hal ilə durubsan, düşər güllər əra qovğa, qərənfil. Dəriğa kim vəfasızdır bu gülşən, gedər bu tələt-i ziba, qərənfil. Üzündən pərdəyi nazın kənar et, unutma aşiqi, haşa, qərənfil. Xan qızı Natəvanın Mircəbbar ağa oğlu mənim babamın atasıdır. Mircəbbar ağa Seyid Hüseynin oğludur. Mənim babam Xurşudbanu Natəvanın doğma nəvəsidir, Əbülfət ağa doğma nəvəsidir Mircəbbar ağa tərəfindən. Və onun, mənim babamın 3 qardaşı, 2 bacısı burada Şuşadan qaçqın düşüb Bakıda yaşayıblar. Mən də uşaq idim, 5 yaşından gözümü açıb onları görmüşəm. Hər şey gözümün qabağındadır, onlar hamısı gözümün qabağındadır. Yazırdı, qoyurdu şeirlər. Nə bilim, əhvalatlar, hadisələr. İndi nəsə qalıb? Seyid Hüseynin şəkli var bizdə. Sonra Mircəbbar ağanın şəkli var bizdə. Babamın şəkli var bizdə. Bəzi əl yazmaları var, az var. Var, nə isə var. Yazardı, pozardı, çox oxuyardı. Onda bir nəciblik hissi də vardı. Bədircəhan bəyim qürur yaşardı. Bir ana olaraq bəzən coşardı. Yadına düşərdi öz uşaqlığı. Başına bəlaydı yumşaqlığı. Cavad xan yurdunun səsi, sədası, Gəncə hakimi idi onun babası. Onu da sevərdi eli obası. Elə bir qadın ki, həm yazıcı olub, həm şairə olub, həm xeyriyyəçi olub, həm həkim olub, həm də ölkəsində, zamanəsində ən sayılan, seçilən bir xanım olub. Elə xanım ki, axsaqqallar, ağbirçəklər də Natəvan xanımla gəlib məsləhət alırmışlar, ondan xeyr-dua alırmışlar. Nənəm deyərdi ki, hansı adamlar ki, düşmən düşürdülər, bir-birindən düşməncilik olurdu. Natəvan xanım, o evə gedən də onlarda barışıq olurdu. Nəcabət çox idi ona çatası. Ağabəyim ağa şair töhfəsi, Natəvan xanımın əziz bibisi. Fətəli bəy, Kərbəlay xan dayı idi, onların da payı şeir payı idi. Hər iki nəslin sevimlisi idi. Şeir qəzəl onun ilk kəlməsi idi. Mənim
Mən xan qızın, Xurşudbanın, Natavanın nəvəsinin nəvəsiyəm. Onun xan qızın nəvəsi Sənubər xanım idi. Onun qızı Xurşud xanım idi. O Xurşud xanımdır, mənim anamdır. Xurşud xanım, bildiyiniz kimi, xan qızın Natavanın adını qoymuşdu anama. Balaca olanda 5-6-7 yaşında çox uzun müddətlər onun yanında qalmışam. Məsələn, nənəm danışırdı ki, onun əl qabiliyyəti çox yüksək dərəcədə idi və o çox tikmə xoşlayardı, özü tikirdi. Çox, məsələn, qərənfil gülünü sevirdi, sevərdi, çox qərənfil gülünü. Uzun müddət Sovet İttifaqı dövründə biz xanlıqdan söhbət aça bilmirdik. Mümkün deyildi o. Hətta mənim qardaşım vəzifəli şəxs idi. Cavanlıqdan 20-25 yaşından vəzifədə idi. Anam həmişə ehtiyat edirdi ki, danışmayaq. Onu danışmayaq. O bizim içimizdədir. Ailə quranda bilmirdim mən. Bakıda tanış olmuşdum bir cavan oğlanla. Hardandı, o kimdi, kimlərdəndi, o məni maraqlandırmırdı, çünki cavan idi. Həm də ki, ailəmdə də elə qoyulmamışdı ki, sərbəst idik biz. Mən də, qardaşım da kimi istəyirdi, istədik, onunla da ailə qurduq. Amma sonradan elə bəlli oldu ki, mənim yoldaşım Xurşud Banudan gələn həmin səcərədən o da nümayəndəsi idi. Mənim nəvələrim çox fəxr edir ki, nənə, doğrudan mən Xurşud Banunun mən nəvəsiyəm, nəticəsiyəm, ulu nəvəsiyəm. Deyirəm ki, bəli, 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 belədir, elədir, başa salıram. Onun ruhu şaddır. Çox şükürlər olsun ki, bu günləri biz yaşayırıq indi. Xan qızı çatanda 13 yaşına, həmin il bir qəza gəldi başına. Mehdiqulu xanın ölüm xəbəri onu qərq eylədi öz göz yaşına. Yetkinlik çağında atasız qalmaq, ata nəvazişin yadlardan almaq yazıldı onun da gənc taliyinə. Nə deyək zamanın qəddar rəyinə? Bir müddət keçərkən bu hadisədən Qarabağ xanı ilə qohum olmaq üçün nəsil nəcabəti məlum kimsədən bura ayaq açdı tanınmış bəylər. Saysız hesabsızdı gələn elçilər. Xanlığın bu nübar yeganə qızı çoxların qaytarıb saldı narazı. Biganə qalmayıb yüksək zümrələr xanın nəcabətli məşhur isminə nigah çıxarıldı dövlət rəsminə. Qarışdı bu işə çarlığın özü, heç dinlənilmədi gənc qızın özü. Çarın etibarlı knyazı ilə, bir kumıq türkünün sərvazı ilə, ədəb-i ərkanla o qurdu ailə. Zadəgən Xasay bəy Usmiyev özü, Dağıstandan gəlmiş hərbçi, düzü oxuya bilmədi şairin qəlbin. Onun duyğuları səmadan zəngin. Bəlkə də çatmırdı bu his knyaza. Odur ki, xoşbəxtlik vermədi qıza. Natavan xanımın üzü gülmədi. Bu ciddi izdivac uzun sürmədi. Bir ailə olaraq yaralandılar. Natavan gənc ikən aralandılar. Xasay bəy astaca geriyə döndü. Vəfasız qəlbində ədalət söndü. Arxaya baxmadan yurduna getdi. Bəlkə bununla da taleyi bitdi. Çox insanlar və tarixçilər yazır ki, Usmiyevlə ailə qurdu, sonradan o ailə dağıldı. Elə olmayıbdı. Babam söylədiyinə görə onlar bir il Tiflisdə yaşadılar. Ona olan münasibət öz həyat yoldaşı tərəfindən həmişə çox həssas, çox nəvazişli olmuşdur.
Sadece olarak sonuncu defa ona teklif edəndə ki, onunla birlikdə köçsün, geçsin, Usmiyevin vətənində yaşasın, ona imtina etmişdi. Və Usmiyev özünü güllələyib öldürənə qədər, yəni son məqama kimi onlar ayrılmamışdı. Sadəcə ayrı yaşayırdılar. Və Natavan öz həyatında olan təziklərə, təsirlərə, o olan mühitə uyğun olaraq məcbur olub ikinci ailə qurmuşdu. Və birinci ailədən bilirsiniz, onun iki evladı olubdu. Xanbikə mənim ulu nənə və Vəfa adında oğlu olubdu ki, babam söylür ki, mənim daim çox göçək bir kişi olubdu. Ala gözlü, uca boy, yaxşı hərəkətləri ilə, yəni davranışı ilə fərqlənən və deyir, ondan ətrafda olanlar çoxsu qorxurdu. Məşhur duelçi idi, yəni ondan razı olmayan və olubdu ki, bir neçə dəfə onu nədənsə, nə iləsə bağlı duellərə çağırıblar və o dueldə həmişə qalib olubdu. Sadəcə olaraq ikinci ailədən sonra Vəfa biraz küskün oldu, Tiflisə köçdü, orada yaşadı. Anası ilə yazışmalar olubdu və o yazışmalar babam söylürdü ki, həmişə şeirlə olubdu. O ona şeir yazırdı, cavabında bu ona şeirlə cavab verirdi. Ey dost, yarar mı böyle iqrar? Yar olduğum idi, oldu məğyar. Sən qeyriləri ilə üns tutdun. Bilməm, niyə yarını unutdun? Sən qeyri ilə həmzəbanı yekdil, əmma mənə ruzigar müşkül. Bir rəhmlik etdiyin yamandır, bir rəhm elə kim yaman amandır. Bax bir fələkə, göründü zinhar, gör kimlər ilə edibdir iqrar. Əfsus ki, keçdi rüzigarım, ahım sənə çatmaz, ey nigarım. Biganəlik etmə, aşinayəm, dərgahınə kəmtərin yədayəm. Hər an ki məni bu hala salmış, indi belə qeylüqala salmış. Qəhri ilə çəkərdim ah candan, ah çəkməyir əl bu natavandan. Yaxşı təhsil almışdı. Bir neçə dil bilməkdən başqa o tibb təbabətini də gözəl bilirdi, başqa şeyləri də gözəl bilirdi. Hətta o, onun bağbanı var idi. Onun vasitəsi ilə Şuşanın gözəl bu çəmənliklərində yığılan dərman bitkilərini yığdırırdı, onları qurudurdu və insanlara köməkli edirdi. Çox insanlara, hətta onun yanında işləyən bir qızı o ailə qurdurmuşdu. Orada süt satan bir oğlanla toyunu özü etmişdi, cehizini özü almışdı, özü yola salmışdı. Narazı olan insanların o narazılığı söndürməyi bacaran bir insan idi. Hətta deyirdi ki, o zəif qadın olmağına və zərif insan olmağına baxmayaraq, o mahalın bir çox kişiləri bundan məsləhət edirdi. Milli bayramlarımızı o geniş həm təbliğ edirdi, həm də onu qeyd edirdi. Yəni, yığırdı o insanları. O məclisdən başqa, onun başqa məclisləri olurdu. Yəni, ədəbiyyat məclisindən başqa, başqa məclisləri olurdu ki, ora görkəmli insanlar gəlirdi, onun tez-tez qonaqları olurdu. O özü at bağışlayırdı ki, məsələ, onun özünə hədiyələr verirdilər. Yəni, bax, bu səxavətli işləri onda var idi. Adət-ənənlərimizi bilən, mənəvi dəyərlərimizi qiymətləndirən bir xanım olubdu. Mənim də yadımdan Xurşud Banu Natavan elə-elə qalıbdı. Zərif incilərdən gül toxuyardı, rəngarəng saplarla naxış qoyardı. Hər gün yaradardı yeni bir əsər, onda təkəbbürdən yox idi əsər. Haqsızlıq görəndə əsəbləşərdi, iç dünya aləmi gözəlləşərdi. Bir toplu bəzərmiş onun rəfini, cildində müxtəlif rəngli saplarla yarada bilmişdir öz hədəfini. İncə bir sənət tək bu gözəl əsər, saxlanır müzeydə getməmiş hədər.
da məşhur Düma səfər zamanı, Qafqazda görərkən gənc Natavanı, onun əl işinə heyran qalaraq, bir neçə nümunə ondan alaraq, gizlədə bilməmiş təəccübünü, Qarabağ yurdunun gənc Nəcibini, onun belə ali kübarlığını, ailədə bu qızın nübarlığını etiraf edərək belə söyləmiş. İki xanım gördüm Qafqazda o an. Xoş təsadüf idi mənə o zaman, ananın 40 yaşı, qızın 20. Necə gözəl idi milli geyimi. Yüksək zövqü ilə çox fərqlənirdi. Nəcabəti ilə dəyərlənirdi. Məni vali etdi qızın əl işi. Unuda bilmirəm mən bu görüşü. Ağdamda olmuşam, Şuşada olmuşam. Xan qızı sarayına gedib görmüşəm. Keçmişəm içəriyə, biz görmüşük. Nənəmlə getmişik. Xan qızın sarayını internat eləmişdilər. Ora içkisi buraxmırdılar. Biz xahiş elədik ki, biz onun nəvələriyik, bizi buraxdılar. Keçdik saraya baxdıq, otaq-otaq hamısını keçdik, baxdıq. Bərbat halda idi. Natavanın əşyaları, qəzəlləri, yanmışdı, hər şey yox olmuşdu. Nənəm o qədər söhbətlər eləyirdi. Şuşanın bəylərindən, xanımlarından. Xan Şuşinski mənim babamın qohumudur. Mən uşaq idim, həmişə o Xan Şuşinskidən danışırdı. Çox xoşbaxtam bir gün, çox şadam bir gün ki, biz yığışmışıq Fərdə xanımın evində Natavanı yad eləyirik. Bu birisinə böyük xoşbaxtlıqdır. Neçə illər bitəndən sonra biz Natavanın xeyrxahlığından, yaxşılığından, insan pərvərliyindən danışırıq bir gün. Xan qızı Natavan yaddan çıxmayacaq. Qarabağ xanlığının nəsli davam eləyir. Biz də onu həmişə yad eləyəcəyik. Natavan yaşayıb yaşad olduqca, gözəl Qarabağdan ilham aldıqca, böyüyür içində o ali hisslər, monistlik insanı necə təmizlər. Axşamlar oturub uca eyvanda, mənalar axtarır zamanda, anda. Məclisi ün saçıb doğma elində, başına toplaşıb qız da, gəlin də, qəlbində misralar qaynayıb daşır, qəzəllər, şeirlər qəmə qarışır. Bura Şaxbulaq adlanır. Bu Şaxbulaq Pənahəli xanın Bayat qəsəbəsindən sonra saldığı ikinci yeganə böyük bir qala qapısıdır. Burada Pənahəli xan gözəl qala tikdirib, əhalisinə hər cür şərait yaradıb, gəldiyi tayfaya evlər tikdirib, gözəl bağlar, bağçalar saldırıbdır. Amma çox təəssüflər olsun ki, Ağdam kimi yaraşıqlı Qarabağın toy otağını erməni vandalları yerlə yeskən ediblər. Bura Ağdamın yeganə gözəl görünən güşəsi və yeganə görüntüsü olaraq qalıbdır.
Bu təkcə Azərbaycana deyil, bütün dünyaya, bütün bəşəriyyətə yönlənən bir cinayətdir. Təbiəti qırmaq, təbiəti məhv eləmək tək bir torpağın deyil, bütün yer üzünün fəlakətidir. Bugün biz qalib bir ölkənin vətəndaşı olaraq gəlmişik torpaqlarımıza. İnanıram ki, tez bir zamanda Ağdamımız öz keçmiş görüntüsünə qayıdacaq. Buna inanıram. Yaşa mənim torpağım, yaşa mənim vətənim. Möhkəm iradəsi, saf ləyaqəti, şeirə, musiqiyə olan hörməti. 25 il onu çalışdıraraq, ədəbi məclisə alışdıraraq, ona yaxın edir dostu, yoldaşı. Məclisi üns olur, ürək sirdaşı. Ən çətin işlərə təkcə girirdi. Fars, Çığatay dilin gözəl bilirdi. Mən idim, sən idin, eylər, gətirir, onun içindəki qəmi itirir. Bunları yaradan öz əlləri idi. Onun ən sevimli qəzəlləri idi. Xələf Bəyovlar səcərəsi, xan qızı Natəvan xanımın oğlu Mehdiqulu xan Vəfa bəyin səcərəsindəndir və oradan qohumluq bağları da yaranıbdır. Və təbii ki, bu faktı bizim ailəmizdə atamız zaman-zaman vurgulayardı, bizə o haqda danışardı. Və istər-istəməz xan qızı Natəvan haqqında, onun gördüyü işlər haqqında, onun hətta obrazı haqqında, ümumiyyətcə, Qarabağın çox məşhur, vətənini sevən, çox seçilən bir xanım haqqında hər zaman ailəmizdə bir söhbətlər olardı. Təkcə atam deyil, anam da xan qızı Natəvanı, Rəfiqə xanım çox sevirdi. Qarabağa, Şuşaya getməyə də hər zaman biz meyilliydi, Rəfiqə xanım çox sevirdi Şuşaya getməyə. Xan qızı Natəvanın evini görürdü, muzeyləri gəzmək o vaxtı mümkün idi, eksponatları görmək. Bu bizə təbii ki, təsir elədi. Mən düşünürəm ki, mənim gələcəkdə seçdiyim peşəyə bu söhbətlər, bu obraz, bu xan qız Natəvanın varlığı çox təsir elədi. Mən zaman-zaman onun heykəlinə baxırdım. Heykəl İncəsənət Muzeyin həyətində olanda çox tez-tez gedirdim. Heykəlin yanında dururdum, onun simasına baxırdım. Düşüncələr yaranırdı. Çox gözəl ki, xan qız Natəvanın heykəli artıq öz evinə qayıdıb, Şuşamıza qayıdıb. Arzulayıram ki, mən xan qızı Natəvanın bir obrazını yaradım. Onun kəlağayısını, onun gözəl geyim dəstlərini bərpa eləyib, yenidən bir kolleksiya şəkilində bizim ictimaiyyətə, hətta xarici ölkələrdə təqdim eləyim. Və bununla biz xan qızı Natəvanın gözəl simasını... Gözəl zövqünü öz zamanəsində çox mütəfəkkir xanım olduğunu təqdim eləyək.
Ağdam'da olanda ulu nənəmin məzarını da ziyaret elədim, imarət kompleksini ziyaret etdim və inşallah ki, tezliklə tarixi abidələrimizi bərpa olunmuş vəziyyətdə görəcəyik. Atalar sözlərin çözələyərdi, aqillərin fikrin o izləyərdi, süzərdi könlünün sözsüz gecindən, fərqlənərdi dövrün bütün gəncindən. Yüz ölçüb, bir biçib astadan danış, elini ürküdüb, axsaqdan yapış. Kim bilir, nə qədər düzdür bu baxış. Uzaq el halvasın hoza mı ölçə, bəs taylı taylı tapmasa necə? Həyat nə qədər keşməkeşlidir, insanın yaşamı xalça çeşnidir. Hər kəsin öz ipi, öz ilməsi var, sözün, ifadənin deyilməsi var. Onun haqqında, xalq arasında böyük məhəbbətlə onun gördüyü işlərdən bugünə qədər danışılır. Xoşutbanu Natavan bilikli cavanları oxumasında onlara köməklik göstərmişdir. Onlardan biri onun qohumu olan Qəzənfər ağadır ki, onun təhsilində, onun tərbiyəsində Xurşudbanu Natavanın böyük rolu olmuşdur. Xurşudbanu Natavan onu tərbiyə eləmiş və Qorison seminariyasında təhsil almasına köməklik göstərmişdir. Bundan sonra Qəzənfər ağanın toyunu da özü etmiş, hətta onun xanımın gəlinlik libasını da Xurşudbanu Natavan öz əlləri ilə dikmişdir. Həmin paltarı sonradan nəvələri muzeyimizə hədiyyə etmişdir. Qəzənfər ağa Hüseynqulu ağanın malikanəsində məktəb açmış və bizim kəndin yaşlı insanları o məktəbdə təhsil almışdır. Natəvan yaradıb qurduqca hər an ona ləkə vurmaq istərdi nadan. Odur ki, qaçmaq üçün bu söhbətdən nigahım bağladı bir rəyyətlə. Arzuladı təmiz, sadə bir ailə. Ağamirov Seyid Hüseynoğlu. Onunla başladı bu ömür yolu. İki qız, üç oğul anası oldu. Zənn etmə bu boşluq bununla doldu. Yenə də bu həyat ona gülmədi. Zamanın nəbzini tuta bilmədi. Ənənəni pozmaq əzabı oldu. Hakim siniflərin qəzəbi doldu. Arxada fəlakət gözlədi onu. Bir oğul ölümü izlədi onu. O, qəmə köklədi öz rübabını. Yaşadı dövrünün hər əzabını. Ailə arasına nifaq salanlar, Natəvan xanımdan qisas alanlar Mehdiqulu xanı yaraladılar. Onu da bu eldən araladılar. Xanbikə qəm yedi, üzü gülmədi. Dərd dolu sirrini kimsə bilmədi. Bu dəhşətli anlar, əzablı günlər Natəvan xanımı yandırıb yaxdı. Dönüb keçmişinə həsrətlə baxdı. Ömrünün son ili yaxşı keçmədi. Çəkdirdiyi sudan özü içmədi.
Uyudu evinden o köçmək üçün. Cənnət bulağından su içmək üçün. Gəlin qayasına çökəndə duman, Cıdır düzünə də indi asiman. Şuşadan Ağdama karvan yollandı. 100 kişi çiğnində natəvan andı. 45 kilometr yolu aşaraq, dolayı qayaları düz dolaşaraq, 1400 metrli bir yüksəklikdən indikcə Ağdama sarı cənazə, əhali nalə çəkib əl atır üzə. Ağdamda imarət bir məzar aldı. Burada agillərin ruhu çoxaldı. Şairi yaşadar söz, şiir dili. Onu da yad edər hər il öz eli. Qarabağ xanlarının əbədi uyuduğu İmarət Abidələr kompleksi. Qarabağ xanlığının bütün xanları, o cümlədən Qarabağ xanlığının son varisi Xan qızı Natəvanın uyuduğu məzarlıq. Vəhşi erməni vandalları bu gözəl imarəti, vaxtilə Pənahəri xanın divanxanası olan bu hissəni, Natəvanın məzarını, məzarsu abidəsini və ümumiyyətlə İmarət Abidələri kompleksini Havan edib bu vəziyyətə gətiriblər. Çox böyük ürək ağrısı ilə mən buradayam. Natəvanın məzarını ziyarət etdik. Natəvanın məzarı burada, Natəvanın ruhu. Artıq indi şad olar ki, torpaqlarımız qaytarıldı. Ümumiyyətlə, bu abidələrin kompleksin bərpa məsələlərini 1982-ci ildə bərpa olundu. Abidələr kompleksi bütünlükdə və biz Natəvanın qəbrüstü abidəsini burada qoydurduq. Və həmin günə biz Natəvan günü elan edərək ənənəvi Natəvan Qızlar Bayramını keçirdik. Natəvan Qızlar Bayramı illər uzudu, 5-6 il dalbadal Ağdam imarətində öz yerini tapdı. Burada xanlarımızın, Qarabağın banilərinin ruhları uyuyurdu və ona görə biz Xan qızı Natəvanın şərəfinə məhz onun abidəsi ucaldıdı və həmin tədbiri keçirdik. Ağdamda keçirilən bütün böyük tədbirlərin hamısı burada keçirildi. Daha sonra beynəlxalq Xarı Bülbül festivalının ilk ünvanı da məhz Ağdam İmarəti oldu. Ümumiyyətlə, Ağdam İmarəti Ağdamlar üçün, bütün Qarabağlar üçün çox müqəddəs bir yer, müqəddəs bir ziyarətgahdır. Çox təəssüf, bugün onu bu vəziyyətdə görürük, amma mən inanıram ki, çox yaxın zamanda biz xanın adına layiq, Qarabağ xanlığının adına layiq bu abilərin yenə də bərpa eləyib, bizə gələn ziyarətçiləri qəbul edəcəyik inşallah. Bir qələbə əzmini yaşatdınız bizlərə. Zəfər yollu ömrünüz sığışmayır sözlərə. Yurdumuz, torpağımız məlhəmdir gözümüzə. Mənliyimiz qayıtdı həmin gün özümüzə. Ey qalib sərkərdəmiz, nələr yaşatdınız bizə. Səlnamələr yazdınız şanlı tariximizə. Əskərlər qanad açıb, qayaları fəth etdi. Zirvələrdə qıy vurub, yer kürəsini titrətdi. O gün güneş de inip asimanda dayandı. Bülbülün nalesini güller muğamat sandı. Ey galip serkerdemiz neler yaşattınız bize. 44 günlük gelebe tek yolsun ömrümüze. Mühür vurdu zamana Azerbaycan sedası. Yer üzün silkeledi Türk'ün sivil imzası. Bir serkerde gösterdi tarihe yeni era. Göğe selname yazdı bedirlenmiş sfera. Ey qalib sərkərdəmiz, nələr yaşatdınız bizə? 44 günlük qələbə, hək yolsun ömrümüzə.
Şuşada tongal yandı, cıdır düzü canlandı, şehitlerin ruhları Qarabağ dolandı. Alovlar şölelenib nur saçdı göyüzünə, tarix özü baş əydi o gün cıdır düzünə. Ey qalib sərkərdəmiz, nələr yaşatdınız bizə, 44 günlük qələbə.